Sumqayıt Dövlət Dram Teatrının 55 illik yubileyi qeyd olunub. Tədbirdə Sumqayıt Şəhər İcra Hakimiyyətinin rəhbərliyi, şəhər ictimaiyyətinin nümayəndələri iştirak edib. Dram Teatrının yubileyi əlamətdar tarixi, Sumqayıtın 75 illiyinə təsadüf etdiyindən yubiley gecəsində kollektivin hazırladığı, əməkdar incəsənət xadimi Əli Əmirlinin yazdığı, xalq artisti Firidun Məhərəmovun quruluş verdiyi Sevgilim Sumqayıt Dramı nümayiş olunub. Bugün Azərbaycan teatr camiyasında Sumqayıt Dövlət Dram Teatrının həyatında əlamətdar bir gündür. Bildiyiniz kimi Sumqayıt Teatrı özünün 55-ci il dönümünü qeyd edir. Bizim gözəl dramaturgumuz Əli Əmirlinin Sumqayıt əsr elədiyi, Sumqayıtın yubileyini əsr elədiyi Sevgilim Sumqayıt tamaşasını nümayiş etdirəcəyik. Bugün şəhər ictimaiyyəti bizim qonağımız olacaq. Paytaxt Bakıdan da qonaqlarımız var. Teatr, müxtəlif teatr nümayəndələri burada iştirak edəcəklər. Çox həyəcanlıyam. Nə üçün? Çünki əsas rollardan birini ifa edirəm. Təsadüfən də elə öz adımla Əli Əmirli elə yazıb ki, orada da adım Cəlaldır, həyatda da adım Cəlaldır. Ümid edirəm ki, yeni bir janrdır, yəni keçmişlə bugünün kontekstidir. Tamaşaçıların bəyənməyinə ümid edirəm. 1969-cu il martın 14-də, yəni bax bugün Sumqayıt teatrında pərdələr tamaşaçıların üzünə ilk dəfə açılıb. İlk dəfə biz Misyo Jordan Dərviş Məsəri Şah tamaşasını oynamışıq. Sumqayıt teatrının tarixində 55 ildə çoxlu, hardasa 300-dən çox tamaşamız olub. Yəni bu teatrda binasını görürsüz də, gözəl binadır. Möhtərəm prezidentimiz Cənab İlham Əliyev tərəfindən yəni təmirə start verildi və gözəl bir bina verildi bütün infrastrukturu ilə bir yerdə. İnşallah bizdən də ki, gözəl tamaşalar, yəni tamaşaçılarımıza ərmağan etməkdir. Bu günləri bizim Sumqayıt teatrının ən əlamətdar günlərindən biridir. Bugün Sumqayıt teatrının 55 yaşı tamam olur. Onunla yanaşı həm də doğulub boya başa çatdığım Sumqayıt şəhərinin 75 illik yubileyidir bu il. Bu günləri bizim bu sevincimizə qoşulub, bugün teatrımızın qapılarını açıb bizlərə təbrikə gələn bütün ictimaiyyətə dərin təşəkkürümüzü bildiririk və kollektivimə də uğurlar arzu edirəm. Dram xəyanətə uğramış, sevgilisi tərəfindən atılmış qızın həyatından bəhs edir. Yeni tikilən şəhərə gələn kimsəsiz gənc qıza Sumqayıt qucaq açır. Onun zəhmətinə dəyər verilir. Vətənə layiq oğul böyüdür. Tamaşanın sonu günümüzü təsvir edir. Şəhər rəhbərliyi özünə ən böyük sevgi Sumqayıtı bilən ananı layiqincə qiymətləndirir. Xədicə Səxavət Vüsal Qəmbərov, APA TV.